Salyanda 4,5 minə yaxın əhalinin yaşadığı Qaraçala qəsəbəsinə mavi yanacağın verilməsi bərpa olunub. Qəsəbənin qazlaşdırılması üçün 57,5 km uzunluğunda aşağı və orta təzyiqli paylayıcı qaz xətləri çəkilib. 820 fərdi tənzimləyici və sayğac quraşdırılıb. Salyanda 80 minə yaxın əhali artıq mavi yanacaqdan istifadə edir. Hazırda rayonda mavi yanacaqdan istifadə edən abonentlərin sayı 16,8 minə çatıb. Rayonda daha 14 kənddə bu istiqamətdə işlər davam etdirilir.